Сентябрьдің 16-сында Ясамал район мәкемесінде Хаким Хагани Тағыевнің сәдірлігіле Көйчай район полис шөбәсінің сабик рәйсі Вюгар Мәмәдияров, Көйчай район полис шөбәсінің инзибати тәгіблер өзірә баш инспекторы Бәхтияр Хәшімов ве Көйчай район полис шөбәсінің истинтак бөлмәсінің рәйсі Рүфәт Ибаевин, демократияның мүдафиесіне көмәк иштимаи бірлігінің сәдірі хүгін мүдафиетчісі Видади Искендерова қаршы хүсуси иттам қайдасында иддия үзірә мәкемә процесі кечірілді. Prosesdə xüsusi ittihamçıların nümayəndəsi Əlirza Əbilov iştirak etmədiyindən hakim prosesi təxirə saldı. Vidadi İskəndərov hakimdən xahiş etdi ki, proses uzanmasın və xüsusi ittihamçının nümayəndəsinin məhkəmə iclasında iştirakı təmin edilsin. Daha sonra hakim növbəti prosesi 23 sentyabr saat 15:00-a təyin etdi və bildirdi ki, gələn dəfə xüsusi ittihamçıların nümayəndəsi prosesə gəlməsə də qərar veriləcək. Qeyd edək ki, Vüqar Məmmədiyarov iyun ayının əvvəlində Göyçay rayon polis şöbəsinin rəisi vəzifəsindən azad edilib və Dövlət Yol Polisinin Şirvan şəhər qeydiyyat imtahan şöbəsinin rəisi təyin olunub. Xatırladaq ki, iddiaçılar Azadlıq qəzetinin 2 aprel tarixli sayında polis məndən 3000 manat rüşvət alıb adlı yazıda Vidadi İskəndərovun ona böhtan atdığını hesab edərək Cinayət Məcəlləsinin 147.2 ağır və ya xüsusilə ağır cinayətdə ittiham etməklə böhtan atma maddəsi ilə xüsusi ittiham qaydasında iddia qaldıraraq cinayət məsuliyyətinə cəlb olunmasını istəyiblər.